Azərbaycanda qədim ənənələrə malik ipəkçiliyin dirçəldilməsini dövlət başçısı prioritet vəzifələrdən biri kimi müəyyən edib. Ölkə prezidentinin tapşırığına uyğun olaraq Kənd Təsərrüfatı Nazirliyi ipəkçiliyin müasir infrastrukturunun yaradılması istiqamətində müvafiq tədbirlərin həyata keçirilməsinə başlayıb. Bu il ilk dəfə olaraq kümçülərə ikinci dəfə tut ipək qurdu paylaşılacaq. Bu məqsədlə Kənd Təsərrüfatı Nazirliyi tərəfindən Çindən 700 qutu yüksək keyfiyyətli barama toxumları tədarik edilərək Azərbaycana gətirilir. Toxumlar qaxdamazlıq ipəkçilik stansiyasında inkubasiyaya qoyulacaq. Bununla bağlı bugün Kənd Təsərrüfatı Nazirliyinin təşkilatçılığı ilə stansiyada ikinci yemləmənin aparılmasına dair mütəxəssislərə təlimat verilib. Bildirilib ki, tut ipək qurdularının il ərzində bir neçə dəfə yemləndirilməsi mümkündür. Gələcəkdə barama istehsalını artırmaq üçün bu ikinci ehtiyat mənbəyi olan yemləməni biz həyata keçirmək istəyirik. Azərbaycanda Sovetlər dönəmində tut ipək qurdlarının ikinci yemlənməsi aparılsa da, bu proses son illər ilk dəfə olaraq 24 rayonu əhatə edəcək. Mütəxəssislər ikinci yemləmədə kümçüləri daha diqqətli olmağa çağırırlar. Kümçülərə məsləhətimiz, təlimatımız odur ki, ipək qurdunun xırda yaşlarında tut yarpağının zoğun aşağı hissəsindəki yarpaqlar nisbətən kobudlaşmış olduğu üçün ilk xırda yaşlarda uc yarpaqların dərilməsi və xırda doğranması vasitəsilə yemləməni aparmaq tövsiyə olunur. Qeyd edək ki, qaxdamazlıq ipəkçilik stansiyasında inkubasiyaya qoyulacaq olan toxumlar avqust ayının ikinci 10 günlüyündə Respublikanın 24 rayonundan olan künçülərə paylanılacaq. Məqsəd il ərzində yaş barama istehsalını artırmaqdan ibarətdir. İlkin Piranov, Kamal Hüseynli, Space Xəbər, Qax. Və salam.